Əziz tamaşaçılarımız, ənənə boğçası yenə də sizin görüşünüzə gəlib. Hər bölgənin, hər rayonun öz adət ənənələri olduğu kimi, Qubada da adət ənənələri var. Qubanın xınalıq yolunda yerləşən Cək kəndinə gəlmişik. Görək bu Cək kəndində hansı adət ənənələri var? Ənənə boğçası Qubada. Neçə uşağınız var? Mənim 6, 3 qız, 3 oğlan. 3 oğlan, 3 qızdan 60 dənə nəvə nəticə. Zərat vaxtı. Gedirik gəlinimizi gətirməyə. Gəlini gətirməyə çox uzağa getməyəcək. Elə bu kənddədir. Gəlin qonşu evdədir. Qız tərəf və oğlan tərəf yarışırlar. Gəldik, çatdıq Cək kəndinə. Yağış yağır hazırda. Hər yer su, hər yer palçıq. Burada bəyin evidir. Salam əleyküm. Necəsiz? Bu ev yəsi kimdir? Dev oğlan. Hansı oğlan? Dev abi gələn. Salam müəllim. Oğlan dediniz, elə bildim cavab. Hoş gəlmisiniz. Allah. Necəsiz? Sağ ol, şükür Allah, yaxşı. Cək nə deməkdir? Cək kənd. Bilirəm, kimin adına götürülüb, bilmirsiniz? Cək. Cəkicanı, yoxsa kim? Yox, yox. Cək kəndi olub da biz ata-baba elə işitmişik. Ata-baba elə işitmişik. Cək kim olub? Cək bilmir o. Mən bilmirəm. Belə maraqlanmamışız atavuzdan ki, bu Cək kimdir? Yox, maraqlanmamışıq. Aranızda Cək'in mənasını bilən var, Cək kəndi hardan götürülüb? Valla onu aqsaqqallar bilər də, biz bilmərik. Aqsaqqallar bilər. Siz nə olursunuz bəyim? Mən onun bacanağıyam. Yaxşı. Məlim, evin ilk toydu? Yox, üçüncü toy. Üç dənə oğlunuz var? Yox, qızları köçürmüşəm. İndi yəni, oğlunuz. Oğlunuz. Bəli, oğul toy. Allah xoşbəxt eləsin. Bu kəndin qəşən dili var, Cək dili. Bir dənə Cək dilində oğlunuzu təbrik edin. Təbrik edin, oğlunuza bala. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Cək dilində. Allah xoşbəxt eləsin. Zabalar, Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin, oğullu qızda olsun. Amin inşallah. Salam mənim. Əleyküm salam. Bakıdan gəlmisin? Yox, Füzuli rayonundan gəlmişəm. Mən bu evdən dostam. Yəni, o 8 ildir dostuq. Yəni, bəli, bəli. Bəyin əsgər dostuyam. Bir yerdə. Yəni, orada biz dost olmuşuq. Əsgərlikdə dost olmuşuq. Yox, yəni, orada onun yanına getmişik, dost olmuşuq. Anası ilə, valideyni ilə dost olmuşuq. 8 ildir get gəlişimiz var. Laf yaxşı. Bir dənə keçə yağış yağmayan yerə. Oy. Gəldi. Onu tut. Hani bəs ana ata ilə görüşür. Ana hanı bəs? Salam əleyküm, nuş olsun. Sağ olun, çox sağ olun. Cək nə deməkdir? Cək? Cək nə deməkdir? Bu kənddə yaşayansın. Yox, mən Əlikdə yaşayam. Əlikdə? Əlikdə, Əlik. Əlik. Əlikdə də öz dili olur. Hə? Burada nə dil? Ləhçədə. Ləhçədə. Ləhçəsidir. Əlik ləhçəsi, burada Cək ləhçəsi. Yoldaşınız deməli Cəkli idi. Əlikli. İkiniz də əlikli idiniz. Cəkləri başa düşürsünüz. Qız almışıq da Cəkdən. Qız almış. Başa düşürsünüz bir-birinizi. Hə, başa düşürük. Valla gidirik, gəlirik. Rab Azərbaycan deyib. Hə. Qaç dağın var, yıbtay. Qaç dağın var, çəbələ bişir. Başa düşürsən? Bu indi elik dilidir, hə? Cək dili. Həm də Cək dili. Hə, uyğundur da. Həm? Həm? Allah xoşbaxt diləsin. Allah xoşbaxt verək. Və bayaq nə dedin? Hə? Bayaq nə dedin? Bayaq, Cək elikə gidiyoruz, Cəkə gəliyoruz. Cəkdən gidiyoruz, Azərbaycan Cək. Nə dediniz? Cək dilində dediniz. Hə, Cək dili. Gidiyoruz, gəliyoruz. Hələ. Ana gəldi. Ana. Ananın başı qarışıqdır. Salam əleyküm. Xoş gəlmisiniz, yaxşıyam. Siz necəsiniz? Xoş gününüzə gəlib. Dən Cək dilinə xoş gəlmisiniz deyin. Hə, xoş gəlmisiniz. Həmişə toylərə gəlir. Cək dilində. Cək dilində. Xoş gəlin, xoş gəldi. Həmişə şəkum ümid var bəxub qurayın. Hə, bəsdə biz. Həmişə toylərə gələsiniz, şadlıqlara gələsiniz. Üzlər bir-birini başa düşsünlər. Bizi də axır sevindirsinlər. Zəhmət çəkmişik, belə yağışda, palçıqda əziyyət çəkmişik. Toyləmişik. Hə, toyləmişik. Axır bizi də başa düşsünlər. Quşa qarışsınlar. Axır hamı
kent cemaat, bütün millet hoşbeht olsun, şad, hurban yaşasın. Amin inşallah. Hı. Anamızın adı? Cuma kız. Cuma kız. Hı. Ne var ağlattı? Cuma kızı yani. Ben de cuma günü olmuşum. Cuma günü olmuş. Neçe yaşınız var Ayana? 52. Eve ilk gelin getirirsin. Ha. Birinci gelin. Ha da kızlar pişirmiş hem üç kızı. Ayana bu kızı nece beğendiniz? Nece? Nece? Lep yakışı konuşuldu kız var. Ben beğendim deyince dedim ki oğulma. Oğul bak böyle bir yerden kız al ki. Böyle bize de baksın. Ben de terkeynelerime bakmışım, hürmetlemişim. O kız da bize hele baksın. Ona göre ben demişim oğul da alıp. Konuşan kızı diyorsa kohum. Ha konuşan. Kabaktan kohum bulup. Ha uzak. Ha da kaynanamla kohum bulup. Şimdi biz ikinci kohum buluşuldu. O vakti onlar kohum bulup. Onda bu tanışlığa sebepkar siz olmuşsunuz. Ha da ha. Hele bir kez uşak üstü isteyeyim. Ben dedim ki şimdi esilden nesilden alak da bu kız. Ha. Bilirim de her adamdan esil nesil olmur akır. Ha. Düz demirem. Hamın balaları hoşbeht olsun. Ben hamların kapısında toy olsun. Ha. Siz özünüz bu kişiyi nece gördünüz, sevdiniz? Hansı kişi? Öz kişinizi. Lep yakışı. Bizimle yaylakta olurdu. Hemen söyledim. Kaynatam beni... Söydünüz? Ha ne şey söylemiyorum. Kaynatam beni dinledi. Kaynatam istedi. Sevdiniz ki... yoksa söydünüz? Söyledim. Ne şey söylemiyorum? Söydünüz. Ha. Ne dediniz? Ha? Anne, ne dediniz? Ne söylediniz? Ne şey söylemiyorum bunu? Sevmişim. Ha sevmişsiniz. Ha. Ha başa düşmedim ben. Şimdi başa düştüm. Kaynatam al beni. Kaynatam rahmeti. Bu kişiyle görüşüp eliyirdi. Ha ne şey demiştim? La bu kışlağa gelip Şirvan'a görüşmeye. Mektuplaşırdınız yoksa ancak? Yok mektup yazabilmiyorum. O hiç. O yalan diyorum. Böyle bulak başında yoksa ot tayasında. Bulak başında onu kınaladı. Paran yerde. Ha, bir kişi önce gitti kişi. Ha. Hmm. Ondan sonra evlendiniz. Dört tane uşağınız oldu. Ha da. Beş tane. İki oğlan değil, üç kız. Neveden, neticeden? Allah kime kılsın? İki oğlan uşağı bir kız için var. Üç uşak bir kız için var. Bir kız iki oğlu. Bir oğlan bir kız da bir kız için var. Ha, şükür Allah'a. Şükür Allah'a. Şükür geldi getirmeye geri. Ha bir oynayak da indin. Pişirilir, qonaqlara verilir. Salam aleyküm. Necəsiz? Yaxşı, hoş gəlmisiniz. Həmişə də çox sağ olun. Cek kəndi nə verir qonaqlara yeməyə? 200 dəvətnaməsi var. 200 dəvətnaməsi, kənd adamı da var. 200 dəvətnaməsi, kənd adamı, yeməklərin adıdır? Yox, az da gəl, yaxşıdır, hər şey yaxşıdır. Və nə yemək pişirmişsiniz qonaq? Dolmadı, açdı, dolmadı. Bunlar buğlamalardı. O qazan nədir? Bəh. Noxudu nə ilə verərsiniz? Hələ belə yemək üçün cəmiyyət olsun. Alırdı kimi gedir də süfrəyə. Bu da buğlamadır. Hə, bu da buğlamadır. Sonra? Bu da buğlamadır. Kələm dolması. Bəh. Nə qavırırsınız içinə maraqlı? Göyərtidir, ətdir, şüvüddür, kişinişdir, soğandır. Ya, axırda nə lazımdır? Cək dolması da bu. Hə, cək dolması. Ondan birinin verin də adına baxın da. Orada məbdə, çəngəllə qab verin də. Gedin, əlbəki getir. Gedin, çəngəl verin də.
anam gel. El ev dolma bir kazandı. Yok yok. Bəs o kazandı nədir? Bu kazandı. Zingdi. Bunlar da? Aşla verəsiz. Ha, aşla. Bəs o kazan içində nədir? Bu kazandı da zing. Zingdi. Bu da aşdı. Bu da aşdı. Aşı ətlə vermirsiniz də, ancaq kişmişlə. Yox, əti də var, qarası var. Hə, qarası var. İçəridə də, hə, qara da var. Siz bunu tutun, bir dənə qəşəng xeyir dua verin. Qəşəng qarası. Mən də cək dolmasından yiyin. Cək, cək, cək. Allah mübarək eləsin. Allah xoşbəxt eləsin. Yemeği görəndə yatanı qaldı. Yemeği görəndə. Cək, bir də başa düşmürəm. Siz qonağa nəyə gəlmişsiniz? Mən ərə gəlmişəm bura ki. Hə. Yoldaşınızla bir-birinizi başa düşmüsünüz. Cək dilinə, xınalıq dilinə. Necə ərə getmişsiniz? Bir də mənim. Necə? Bu xınalıq hara, cək hara? Gəldi də, mən də gəldim. Harada gördünüz? Hə? Xınalığa gəldi. Siz xınalığa geçmişsiniz? Hə, biz xınalığa gəldik. Orada gördük kişisi. Kişi gəlmişdi orada. Hə, məni bəgəndi. Mən də gəldim bura ərə. Hə, görüşüb eləyirdi. Subay vaxtı. Hə, indi. Evimizə də. Gəlirdi sizə. Hə. Nişanlı olarsınız yəqin. Sonra oradan da, sonra gətirdi mənə burada. Sonra qaçdınız onda. Hə, qaçmadı, yox, toy eləyib gətirdi də. Hə, sonra gətirdi. Gətir bura, sonra gecə ilə gecə mənə bunların dili danışdı. Sevirəm zat dedi. Hə. Sevirəm nədir? Bax, xınalıq dilində sevirəm nədir? Asvırıcı qotma. Nə? Asvırıcı qotma. Nə uzun oldu? Asvırıcı qotma. Hə, asvırıcı qotma. Qatma. Hə. Asvırıcı qatma. Hə, hə. Sevirəm səni. Sevirəm səni, hə. Bəs bu cək dilində? Onu bilmirəm. Bir şey demirdi, bəs sizə axı. Cək dilində sevirəm nədir? İkacu. Zıbı ikacu. Biraz Koreya dilini oxşayır, cək dili. Hə, sonra... Daha qızı o kim verib sizə? O da... Söhbət eləyəndə mənə verdi, da görüşəndə mənə verdi. Görüşəndə. Daha heç nə vermiyəm. Yox, heç nə vermiyəm. Elə bir tənə bunu verdi. Hələ tək hələ bunu verdi. Uşaqlardan nəvə nəticə nə? Nəvə, iki nəvəm var, bir qızım var, bir oğlum var. Maşallah, Allah saxlasın, Allahın xeyir işini görəsiniz. Adınız necə oldu? Mənim Qərim Nisə. Qərim Nisə. Hə. Qərim Nisə. Hə. Lap yaxşı. Yoldaşın adı da Şıxsaba. Salam demək istəyirsiniz buna burada. Hə. Bir dənə. Salam deyin yoldaşın. Şıxsaba. Yox, ayıbdır ki. Niyə bilmərəm ki? Yaxşı demək. Bu deyirəm ki, bu xanalaqla Cekin adət ənənələrində fərq var. Sən gedməmsən xanalaqla? Yox. Mən bir üç dəfədir bu tərəflərə gəlirəm. Ha, sən gitsə deyəcəksən ki, bir dəfə də gəlsəydin bura. Allah haqqa. İnşallah orada gəlib çıxarım. Bu Cekdə toy adət ənənələri necə olur? Bu yaxşı, qəşəng. Bilirəm, yaxşı, qəşəng o. Belə fərqli adətləri var? Yox. Elə bizdə Bakıda necə keçirlərsə, burada da elə. Burada da elədir də mənim üçün, hə. Nəsə dedi başa düşün. Nə dedi? Siz adət ənənələrdir. Yəni Bakıdan qaçıb gəlin adamlar. Yox, bizdə də elədir də, bizdə də gəlin açıq aparırlar, üzü bağlı aparırlar. Hələnçikdir də, hələnçikdir. Bir də mən fikir verdim ki, burada yeni ərə getmiş, yeni ailə həyatı quran gəlinlər yaşmaqla çıxıblar. Bayaqdan yaşmaqla. Çıxırlar da mənə elə. Artıq nəvə nəticəsi olanlar başlarını belə bağlayırlar. Subay qızları açıq bağlayır. De, de, bu bağlayır, mən bağlayıram biz həndə. Yəni, bu uşağı nəvə nəticə olanda başlar belə bağlanır. Belə eləyim gəzim, fırs eləyim gəzim. Subayların da başı açıq olur ki, el aləm bilsin ki, bunlar subaydı. Subaydı, hə. Neyini gedə gəlini gətirməyə? Dayan da, gedməyəm. Yox da, dayı tələsinə də hələ. Aş yeyin də, biraz aş da yedim. Yemək yeyiləcək, sonra gəlirlər gəlir. Hə, hə. Bütün qonaqlar. Hə, bütün qonaqlar gedəcək da. Kəndində belə bir adət var ki, oğlan evi qonaq gəlmiş qonaqları yedizdir, içizdir, oynayırlar. Daha sonra yeyib içəndən sonra gedirlər gəlini gətirməyə. Getdi yemək içməyə. Kababçılar, gördünüz siz necə təqdim elədi? Salam əleykim. Sağ olun, çox siz Cək kəndində yaşayırsınız da. Siz kebabı